verilişinin bugünkü qonaqları rejissör, aktör və Avropa oyunlarının ulduzlu elçisi Bəhram Bağırzadə. Teleaparıcı Afaq Gəncəli. Vəkil Bəylər Məmişov. Mənəm, bu da üç balam. Bəs niyə uşaq kimiyəm? Qaranlıqda azıb qalan bir yetim işıq kimiyəm? Demə, nədir işin peşən? Canımda dərdi tərpəşən, saz görsə əti ürpəşən, tək qollu aşıq kimiyəm? Mənəm bəxti sərxoş çıxan, yer qazsa su yox, daş çıxan, dolu qabdan da boş çıxan bir sınıq qaşıq kimiyəm. Ağrım özümdən oyaq, ağlım sözümdən oyaq, ilahi bir yağış yağdır, mən özüm də bulaşıq kimiyəm. Yalnız sənlə var oluram, ruhaşiqim, ruhaşiqim. Sənsiz dünya haram mənə, mənim gücüm tək eşqim. Türkü məsələ sonluq vermək istəmirsiniz. Maşallah, göz dəyməsin. Bugün deyəsən hazırlaşmışsınız. Xoş gəlmişsiniz. Təşəkkürlər, xoş gəldik. Gəl, birinci gülü verim mən sənə. Xanıma gül verirlər. Təşəkkür edirəm, sağ olun. Və bu günlərim bütün Azərbaycan, bütün dünya Avropa oyunlarına hazırlaşır. Və demək olar ki, artıq neçə müddətdir ki, başlamışıq. Bugünlərin burada dəyərli bir insan bizim qonağımızdır. Bəhram Bağırzadə, aktyor, rejissor və Avropa oyunlarının ulduzlu elçisi. Bəhram mənim, çətin deyil ki, bu Avropa oyunlarının ulduzlu elçisi seçildiniz. Yəqin ki, bugünlərin ən böyük məsuliyyət sizin üzərinizdədir. Birinci, mən öz minnətdarımı bildirəm o insanlara ki, kim məni lazımlı bilib, dəvət edib və məni səfir seçiblər. Artıq bildiyiniz kimi bir neçə gündür Avropa oyunları başlayıb, amma neçə ildir artıq işlər gedir və mən də təqribən yarım ildir qatılmışam bu aksiyalara bir səfir kimi. Çoxlu görüşlərimiz olub, saysız hesabsız reklam roliklərini çəkilmişik. Təbii ki, televiziya kanallarına çaxlar fırlandı. Çaxlar var. İnternet vasitəsilə və bu yaxınlarda mən həm Sloveniyadaydım, həm Avstriyadaydım. Orada o aksiyaları aparmışdım. Artıq oyunlar başlayıb və bir neçə gündən sonra artıq mənim səfir olduğum idman növüdə başlayır. Yəni, çimərlik futbolu. Çimərlik futbolunda ümumiyyətlə necədir vəziyyət? Hazırdırlar mı? Bir səfir kimi yox, bir futbol azərkeşi kimi. Bəli. Bütün Azərbaycanlıları, Azərbaycan Respublikasının vətəndaşlarını və şəhərimizin qonaqlarını, dövlətimizin qonaqlarını bu yarışlara dəvət edirəm. Gəlin, hamımız bir yerdə Azərbaycan yığmasını dəstəkləyək. Təbii ki, siz bir çox xarici ölkələrin adlarını sadaladınız. Orada Azərbaycandan getmiş səfirlərimiz var bizim.
Onlar da tam olarak Avrupa oyunlarına hazırdılar mı? Orada da hansısa bir husus işler gelir mi? Elbette işler gelir. Şimdi o yavaş yavaş mütamadi olarak o ulduz daha da davet ilerisi. Onlar öz sahalarından aşarlar. Bu yakınlarda ben diğer kanalda Murat Dadaşov'la ve Coşkun Ayımov'la da çıkış ettim. Onlar da öz sahalarından da açtık. Murat Bey üzgüçülüğü ve su növleri idman növündeydi. Rafael ise Coşkun stolüstü tenis üzere çok maraqlı şeyler danışdılar. En maraqlısı oldu ki, ben uşağı vaxtı tenisle məşğul olmuşam. Həm üzgüçülüyle, həm de ki futbolla. Yani ki, Bakıda anında olduğuma göre... Ben o sualı size vermek istedim ki, idman hansı növlərini daha çok sevirsiniz ve hansı növlərinle artık yakin illerden beri məşğul olursunuz? Ama görürüm ki, maşallah. Ben artık sumo ile məşğul olam. Yapon, idman güləş növü. Əfsar olsun bakan ki... Bakan kimi bilinir, bakan kimi bilinir. Əfsar olsun ki, o olimpiya idman növü deyil. Ve o eğer olimpiya idman növü olsaydı, ben orada bir azarkeş kimi yok. Bir səfirçi, bir idmançı kimi də iştirak edə bilərdim. Amma cavanlığımda bəli, mən üzgüçü ilə məşğul olmuşam və Bakı şəhərində 3-cü yer tutmuşam. 15-lər yarışı arasında Azərbaycan yığmasında handbol oynamışam. Bəli. Və indi də övladlarım məşğulluq. Maşallah, Allah sağlasın. Oğlum cüdo ilə, qızım dama üzrə Bakı və Azərbaycan çempionudur. Nə gözəl. Və bu yaxınlarda da bilirsiniz də Tayvanda keçirilən dünya çempionatında Gəncəli balası bir 7 yaşında qız xeylağı çempion oldu. Gəl onu da təbrik edək. Uğurlar arzulayaq ki o da bizim övladımız deyil. Azərbaycan fəxri bizim övladımız. Və çempionlarımız çox olacaq. Doğrudan biz xoşbaxt millətik, xoşbaxt bir xalqı. Azərbaycan vətəndaşlar ki biz bu rəvan günləri görürük. Allah bizə qismət edir və nəsib elədi və inanın mənə ki 100 ildən sonra 2000 neçənci olacaq? 115-ci ildə. Ondan mən bilmirəm. Biz olmayacaq amma bizim övladlarımız gələcək nəsil birinci Avropa oyunlarının 100 illiyini keçirəcək. Daha bizim İnşallah. Qonşular kimi başqa 100 illiklər keçirməyəcək. Ona görə biz xoşbaxt millətik. Gəlir dua eləyək Allah'a ki Allah Taala həmişə bizi verənsinə güclü xalq eləsin. Siz inanın ki biz Azərbaycan bir çox bölgələrində oluruq. Mən hərdən orada özüm düşürəm, danışıram, yemək yeyirik, oturuq söhbət edirik. Deyirəm ki, bu xaricdən gələnlər gəlib buraları görüb, iş orasından ki, qayıtmayacaqlar. Mətbəxin ən gözü bizdə, təmiz hava, hər yer o qədər gözəlləşibdir ki, mən inanmıram ki, gəlib Azərbaycanı görüb, Azərbaycandan qayıtsınlar ora. Nə var bizdə var, gecə Bakısında nələr yoxdur, adam çıxanda elə bilirsən ki, valla, nağıllar aləmidir, o qədər gözəlləşib ki, Azərbaycan. Yəni bunu qeyd eləməmək mümkün deyil. Qoy düşmənlərimiz elə partlasınlar, çatlasınlar. Əsas odur ki, biz hər birimiz Azərbaycan xalqının bir vətəndaşıyıq. Biz də bir vətəndaş kimi borcumuzdur ki, bu xalqda, bu dövlətə qulluq eləyək və həmişə sevinək, gülək, xalqımız həmişə firavan yaşasın. Amin. Əsas odur. Təbii ki, problem o deyil ki, problem yoxdur. Problem hər yerdə var. O da mümkün deyil. Mən elə başa düşürəm ki, hər şey yaxşı, yaxşı, yaxşı olsa insanın ömrü də yəni o qədər maraqlı keçməz. Deməli, problem də olmalıdır. Bəli. Amma bizim verilişə gəlincə, bizim verilişimizin adı göz önündədir. Biz həbsxanalarda oluruq. Hərbi hissələrdə oluruq. Və iş orasındadır ki, sevindirici hallar da var bizdə ki, biz gedirik, xoşbəxt ailələri də çəkirik. Əsas mənim bu açdığım layihədə bir çox qadınlara mən dəstək oluram. Və saat 5 demirik, 6 demirik, hər bir hissədən bir evladı götürüb gətirib bir ananı sevindiririk. Yəni, çağırılmamış bir qonaq kimi qapını döyürük. Ana bizi görür, məni görür, deyir, gecə baxdı, mən bunu çağırmamışam, bu mənim, mən nəyə gəlib. Amma birdən görür ki, oğlunla biz daxil oluruq. Amma Avropa oyunları ərəfəsində biz həbsxanalarda, qadın həbsxanasında daha çox mən oldum, konsertlər verdim. Və hal-hazırda istəyirəm ki, bir qadının talihi ilə bağlı, qısaca bizim bir sujetimiz var, onu izləyək. Sonra təbii ki, Afaq xanım, Bəhram bəy, bizim hüquqşünasımız, Vəkil bəyin fikirləri mənim üçün önəmlidir. Çünki onlar da bir ailə başçısı, bir Azərbaycan vətəndaşıdırlar. Onların da yəqin məsləhətləri bizim üçün, həm Həbsxanada oturub təbii ki, bunları izləyəcəklər, onlar üçün dəyərli olacaq. Gəlsin bizim mövzumuz, zəhmət olmasa, sujetimiz gəlsin. ...2011-ci ildə 15 illik azadlıqdan məhrum olan bu xanım anadır. Övladını dünyaya dəmir barmaqlıqlar arasında gətirib.
Mən istəyirəm ki, bu yaşadığınız cinayət, sınaqdan sınağa çəkilən həyatınızın içində olan bu acıları siz özünüz danışasınız. Qızım dünyaya gəlib burada, 3 yaşına qədər mənlə burada bərabər qalıb. Mənim anam atam məni 5 ildən sonra bağışladı. Bacım gəlib gedirdi, uşağı evə apardı, gətirdi. Sonra elə oldu ki, evdəkilər uşaq münasibət yaratdı. Evdəkilər də razılaşdılar ki, qoy, uşağın heç bir günahı yoxdur. Nə olubsa, günah mənim özümdə olub. Ondan sonra uşağı apardılar evə. Qəribədir, cinayətkar ana bağışlanmaq istəyir. O etdiyi cinayətdən o qədər utanır ki, hətta üzünü göstərmək belə istəmədi. Tutulan bir vaxtından 13 il 6 aydır mən əziyyət çəkirəm. 13 il 6 aydır mən vicdan əzabı çəkirəm. Hər axşam başımı yastığa qoyanda mən fikirləşirəm ki, mən onun sözümü özümü bağışlamırım, mən heç kim bağışlamaz, mən bilirəm. Mən heç bu cəmiyyətdən gözləmirəm, mən bağışlasın, heç bilirsiniz niyə? Mən özümü bağışlamamışam ona görə. Çölə çıxmağa ehtiyacım var, çünki mənim anam xəstədir. Qızımın 2 gündən sonra 16 yaşı olacaq. Böyük günahın əzabı üzərinə bir də anasına və övladlarına yaşatdığı əlavə olunur. Mənim qızım bir dəfə ərzə yazmışdı. Mən 3 yaşından ana qucağına həsrətəm. Ana nə deməkdir, mən bilmirəm. Məktəbə gedəndə valideynlər iclasında nə ata var, nə ana var. Hamısı mənə görə olub bunlar. Hamısı anamın bu saat 2 dəfə mənim anam infarkt keçirdi. Amma mən öz cinayətimə don geydirə bilmirəm. Hər gecə mən başımı yastığa qoyanda fikirləşirəm ki, birdən anam mənsiz ölər. Mən anamı qoyub gələndə 48 yaşı var idi. İndi mənim anamın 62 yaşı var. Deməli, sizin yoldaşınız siz hamilə ola-ola siz cinayət apardı. Bir yerdə getdi, siz bir cinayət yaşadınız. Nəyə görə bu cinayət baş verdi? 2 nəfər həbs olundu. 2 nəfər. Yoldaşınız bir də siz. Deməli, siz cinayəti ancaq ikiniz işləmişsiniz. Yoldaşınız isə ömürlük həbsdədir. Deyə bilmərəm, tək günahındadır. Mənim özümdə də günahımdır. Özünüzdə hansı günahı görürsünüz? Ona inanmağımda, ona uymağımda. Ailənin iki başçısı olan ata və ana elə bir cinayət işləyirlər ki, bu cinayət heç vaxt bağışlanılmayacaq. Həyat yoldaşının sözünə uyan, ana olmağa hazırlaşan qadın başqa bir ananın günahına girir. Zəng edir, oğurlanan uşağın ailəsindən 30 min manat pul istəyir. Pulu ala bilməyən cinayətkar ailə başçısı uşağın canına qıyır. Bir gün sonra ər-arvad tutulur. Bir telefon zəngi onun 14 ilini əlindən alıb o həbsdədir. Min bir peşmançılıq içində qıvrılan bu xanım tək istəyi övladların onun cinayətindən xəbər tutmamasıdır. İstəmirəm onlar heç mənim yaşadığım cinayəti bilməsinlər. Bilməsinlər ki, mən nə iş görmüşəm. Sonrakı peşmançılıq fayda vermir. Addımı atanda bilinci, ilk öncə uşaqlar uzu fikirləşin. Mən hər dən, lab əvvəllər mən hər dəfə dedim. Dedim, bəlkə heç o ölməyib. Bəlkə heç birincinin bir cinayət olmayıb. Bəlkə o uşaq ölməyib. Qeyb bağardım, görərdim, heç bəri görməyib. Mən neçə dəfədən özümə qəst eləmişəm, amma alınmayıb. Axırıncı dəfə 2007-ci ildə istədim, ayağımı kəsdirim. Ayağım kəsdilər. Bəlkə ondan elə bilərdim ki, rahatlanamaram. Mən elə fikirləşirdim ki, mənə nəsə olsa, və yaxud da ki, ailəmdən kiməsə nəsə olsa elə bilərdim ki, rahatlanam. Elə bil ki, vicdanım təmizləyə bilərdim. Əgər mən 1 il 7 ay otursam, mənim cinayətim mümkün olarsa, mən 1 il 7 ay 17 ildə onu saramırdım. Bir cinayətim yüngül olsun, amma yox, heç vaxt mənim cinayətim yüngül olmayacaq. Heç vaxt ölənə qədər bir cinayətim ağırlığı mənə qəbirə qədər gedəcək. Maraqlıdır. İndi son nəfəsdə anasını görmək istəyən qadın bir ana bala üzünə həsrət qoymağının nə demək olduğunu yəqin daha çox anlayır. Bizəm, indi deyərsiniz, bu insan özünü bağışlamır, amma kimdənsə bağışlanmağını istəyir. Afaq, mən istəyirəm səndən başlayayım, bilirəm, sən çox kövrəksən. Baxdın bu sujetə, sən də bir qadınsan, sən də bir anasan. Amma burada söhbət ondan gedir ki, iki balası ortada qalıb, amma hansısa bir ananın balasını canına qıyıblar. Əslində, Rəqsənə, İnsan əgər xanım anadırsa və onun iki övladı varsa, mən bildiyimə görə sujetdən baxışa düşdüm ki, bir uşağı cəza çəkmə mərkəzində dünyaya gəlib. Yəni, bu qətli yetirəndə artıq ana olmağa hazırlaşır xanım. Valla, baxdım, hər dəsə istədim, özümü yönəltmək istədim ki, xanımdır.
bəlkə, danışıram, əlim də titirir ki, xanımdır, ona haradasa, bəlkə haradasa tapım, bir haqq qazandırım. Amma ana olun bəndə, qadın olun bəndə, sən insan qadın xeylağı ana olaraq onda olan baş verən hisslər, onu ancaq qadın bilə bilər ki, sən bunu bilə-bilə kiminsə övladını götürüb, kiminsə övladını uğrayıb, bircəcik balasını uğrayıb və onun qarşılığında sən 30 min manat tələb etmək və amansızcasına sonra onu vermədən, pul almadan öldürmək bu nə deməkdir? Ondan sonra həbsdə uşağı dünyaya gəlir, uşağını əlindən alırlar. Təbii ki, anasına, nənəsinə verirlər uşağı. Gör nə qədər insanlar, deyir ki, mən Allahın qarşısında necə keçəcəm? Əlbəttə ki, sən cəmiyyətdən heç vaxtı özvə qarşı imdad istəmə. İnsan özü, özünün qarşısında deməli, mən neynədim? Uşaq deyir bu. Necə əl qalxa bilər? Hələ də ana olmağa hazırlaşan bir qadın. Bunu necə eləmək olar? Mən... Valla, baxanda tüklərin biz-biz oldu. Orada o qədər suallar yanandı ki. Amma bir evladımızın bir yeri biraz nasaz olanda və yaxud uğurlanmaq söhbəti hələ belə gələndə, görün biz hansı haldan hala düşə bilərik. Şəxsən, valla, mən bir ana kimi olmaram həyatda, mən elə gəlir ki. Çünki evlad başqa bir şeydir. Evlad, yəni Allah tərəfindən bu evladı Allah bizə bəxş edib. 20 illə, 15 illə, 30 illə ailələr dağılır evlad üstündə. Amma bilirsiniz necədir, burada mən kişidə günah görürəm. Mən ona görə bəylərimizə sual verəcəm. Əslində, birinci sualım, bəylər, mən sizədir. Bu xanım artıq, deməli, 13 il 6 ayını çəkib. 13 il 6 ayını çəkib. Öz-özünü bağışlamasa da, amma bağışlanmağını istəyir. Sadəcə olaraq bir sual vermək istəyirəm. Artıq bu qadının haradasa 1 il 6 ay qalıbdır. Bu qadına hüquqi cəhətdən biz hansısa bir köməkli eləyə bilərikmi ki, bu 1 il 6 ayını? Çünki anasının həqiqətən də vəziyyəti çox ağırdır. Qorxur ki, anası dünyasını dəyişər, onu görməyə bilər. Müddətlər imkan verir ki, o xanım cəzanın çəkilməmiş hissəsindən vaxtından əvvəl şərti azad olunması üçün məhkəməyə müraciət edə bilər. Və bu halda nəzərə alınacaq ki, o xanımın cəzə çəkdiyi dövrdə, yəni bu 13 il 6 aylıq dövrdə cəzə çəkmə müəssisəsindəki davranışı, onun o cəzadan islah yoluna qayıtması və digər o qanunvericilikdə nəzərdə tutulan hallar nəzərə alınmaqla məhkəmə onun azad olunması barədə qərar qəbul edə bilər. Bu, bildirim ki, bunun hüquqi tərəfidir və qanunda tədbiq olunması nəzərdə tutulan güzəştlərdir. Ancaq, Rəqsana xanım, hər bir halda mən də hüquqşünas kimi fikrimi deyim ki, burada əməl həqiqətən ağır əməldir. Özü bu cinayətlər kateqoriyasına görə, xüsusilə ağır cinayətlər kateqoriyasına aid olunur. Və burada kadrda siz özünüz də gördünüz ki, xanım da öz əməlinin ağırlığını tam dərk eləyir. 13 ildir, 13 ildən çoxdur bu həbsxanadadır, necə dərk eləməsi? Çox nadir hallardadır ki, yəni indi siz özünüz də ünsiyyətdə olursunuz bu cəhətləmə məhsəsində olan insanlarla, əksəriyyət özünün günahsızlığını sübuta getirməyə çalışır, əksəriyyət ona verilən cəzadan ağırlığından şəhətlərin, ancaq burada görün əməl nə qədər ağırdırsa, xanım özü hətta özünü görsətməkdən utanır. Hələ də o bildirir ki, mən əməlimdən peşmançılıq çəkirəm və hələ də o əməlin ağırlığından o özünə gələ bilməyibdir. Amma mən çox üzr istəyirəm, sizə bir söz deyim. Deməli, həbsxanada belə bir şey var ki, bütün məhkumların haqqında xarakteristika toplayırlar. Yəni, o olduğu müddətdə, həbsxanada olduğu müddətdə özü necə aparır, necə davranışı var, necə insandır. Siz inanın ki, mən həbsxananın Fariz müəllimə buradan dərin təşəkkürümü bildirirəm. Təbii ki, onlar orada çox böyük bizə imkanlar yaratdılar. Və orada mən o qadının haqqında bir dənə pis bir şey eşitmədim. O qədər ona qarşı, yəni çox dedilər, hər şeyi eşidir. Yəni, otağına girib vaxtı-vaxtında nə deyirik, ona əməl eləyən adamdır. Yəni, hələ onun bu 13 ildə burada bir dənə səhv hərəkəti olmuyor. O qədər qabiliyyətli bir insandır. Və yəni, insandır, həyatda səhv eləyə bilər. Amma bilirsiniz, nədərdir? Bəhram müəllim, bu sizə necə təsir bağışladı? Adi hal kimi bunu qarşıladınız. Yoxsa burada günahı kişilərdə görürsünüzmü ki, bax, həqiqətən də bugün bu qadının etdiyi cinayətdə birinci onu sürükləyən kişidir. Yəni, kişi bunu sürükləyib ki, uğurlayaq, sən götür zəng elə, pul tələb elə və kişi gedir öldürür bunu. Sizin fikriniz, bax, mənə çox maraqlıdır. Necə təsir bağışladı bu sujet sizə? Oy... Birincisi mənə üçün çox çətindir, nəyəsə müzakirə edeyim və qərar çıxardım
verilişin birinci sesi çok güzel başladı. Ve ben de Avrupa oyunlarının eyfariyasındayım. Ve böyle ağır mövzuya girmek bu oyunlardan sonra bir sefir kimi, bir vatandaş kimi benim için çok ağırdı. Bu bir. İkincisi çetin onu geçir, mən hüquqşünas deyiləm. Sadece o ermeni bir insan kimi sorursunuz. Tabii ki, mən sadə bir vətəndaş kimi sizlere. Baxmayaraq ki, atam 35 il Daxili İşlər Nazirliyində işləyib və polis polkovniki olub. Ama mən biraz uzağım hüquqdan. Ama ki, bir insan kimi, elbəttə ki, birinci növbədə mənim zənnimcə araşdırmaq lazımdır ki, həmən o kişi, həmən o qadın harada böyüyüblər, harada tərbiyə alıblar. Və nə onları bu işə... Ailə önəmli faktordur, təbii ki. Bəli. Deməli, bunların həyatında tərbiyyə prosesi düz gedməyib vaxtıkən. Sözsüz ki. Deməli, bunların ətrafında düzgün... Formalaşmayıb, ailə formalaşmayıb və düzgün mühitdə yaşamayıblar ki, onlar belə bir əl atıblar belə bir işlərə. Cinayətə. Bilirsiniz, mən bu yaxında Almanya'daydım. Almanya'da böyle bir kanun var. Eğer sürücü içkili vəziyyətdədirsə, sükan arkasında ve məhkəmə sübut edir ki, sən sükan arkasında içkili olmuşsansa, sübut eləyəndən sonra sənin o sənədlərini yazırlar idiotizm, idiot. Yəni sən xəstəsən. Sən xəstəsən və xəstəsən ki, sən idiotsan ki, sən şuurlu bir Alman xalqının nümayəndəsi, Almanya dövlətinin vətəndaşı içki vəziyyətdə oturmuşsansa, sükan arxasında deməli sən idiotsan. Və həmən o prava adlanan onun əlindən alınır və ömrün sürücülük vəsiqəsi verilmir və ömrün axına kimi bu avtomobil sürə bilmir. Mən bir vətəndaş kimi Ruslar demiş ki, za taki zakonu. Yəni bizdə də elə qanunlar olsa yaxşı olardı. Amma ki, bir tərəfdən də onlar şərait yaradıblar. Həmən içkili vəziyyətdə olan vətəndaşı ki, əgər sən o problemi düşmürsən, ya nişanlan, ya toyda, ya xınayaqdan qayıdırsansa, Alman üçün biraz gülməlidir. Ki, sən zəng vurursan həmən deməli, təşkilata, onlar səni ya avtomobili idarə edirlər, evi aparırlar və yaxud özü aparırlar. Yəni elə qurumlar var ki, orada artıq əli. Bizdə də var da, yəni ayıq sürücü. Bəli, son zaman, amma biz... Biz istifadə eləmirik də. İstifadə eləmirik. O ki, qaldı, gəldirəm də... Biz son məqamda çatırıq hər şeyə. Araşdırmaq lazımdır ki, bunların o... Nə hava? Olanın az maaşı olmağına görə, az maaş alırlar ki, atıblar özünü ki, 30 min qazanmaq istəyir. Çox çətin dolanıblar, həddindən artıq. Və yaxud çox pis dolanıblar. Çox çətini çəkirlər. Nə qədər insanlar pis dolansa da, mənə gəlir ki, elə... işlərə, hələ cinayətlərə əl qoymama, əl atmalı buna gerək bir Azərbaycan qadını, bir Azərbaycan kişisi bunu etməməlidir. Ac da qalmaq olar, çətinlik də çəkmək olar. Öyrənmək lazımdır, Rəqsan xanım. O ümumiyyətlə təhsil prosesi necə gedib, hansı məktəbə gediblər, hansı müəllimlə onlara dərs deyiblər və yaxud o yaşadığı bölgədə heç olmasa məscid olub yoxsa yox, heç olmasa dini dərslər keçirlərsə. Bilirsiniz, Allaha inanan adam, Allaha inanan insan, Allahdan qorxan insan belə işlərə əl ata bilməz. Bəli. İnanın mənə. İnsanın içində Allah qorxusu olmalıdır. Çünki hər birimizi yaradan Allah Taaladır. Allahın bizə verdiyi ömrü biz kimi ki onun əlindən alaq? Cəmiyyətə qaytarmaq olar bu insanı. Amma istər-istəməz o 13 ilin acısını ömrün axırına qədər bu yaşayacaq. Bəli, onun dünyaya gətirdiyi həbsxanada doğulan o uşaq, o illər ötəcək, böyüyəcək, hər kəs deyəcək, məsəl üçün də, mən filan doğum evində dünyaya gəlmişəm, o deyəcək, mən həbsxanada. Bu artıq bir damğadır öz övladına. Bu artıq, yəni bundan böyük üçün. Əlbəttə ki. Bilirsiniz, Afqam, ola bilsiniz ki, onu deməsin. Niyə o uşaq deməli ki, mən həbsxanada az olmuşam? Ən azından özü bilir axı, özü bilir. Bizim Azərbaycan xalqını, bizim qonum, qonşu, hamı, elə şeyim olar, gizli söz qala bilər. Belə bir misal var. Quranda yox, hədislərdə ki, hər müsəlman digər müsəlmanın günahını, səhvini gizlətməlidir, deməməlidir. Bəlkə onunla Allah Taala həmən insanın o dünyada günahlarını keçəcək ki, o başqasının günahını deməmişdir. Əgər helədirsə, əgər Allah Taala buyurubsa, başqasının günahını deməyəsənsə, deməli, öz günahını
deməyə bilərsən ki, orada anada olmasan bu baş verir. Yəni uşaq ən azından özü özlüyündə bilir də. Daxildən bilir ki, yəni mən bilirəm ki, mən dünyaya harada gəlmişəm. Bu artıq bir ananın törətdiyi cinayətin fəsadıdır. Ki bu uşaq sabah əməli başlı, necə deyirlər, ruslar da iskaliçisi olurdu. Uşağın həyatı əməli başlı. Təbii ki, Bəhram mənim qalırsınız, biz nə gedirsiniz? Mən artıq bilirsiniz. Biz bilirik ki, bayaq gələndə dediniz ki, idman növlərinə mən hal-hazırda stadionda olmalıyam. Bizim futbolçularla işləməliyəm, onları hazırlamalıyam bu yarışlara. Ona görə mən tamaşaçılardan da, qonaqlarımızdan da üzr istəyirəm ki, tərk edib. Sadəcə olaraq idmanı qatılmalıyam. Bax, sizin bu vaxt tapdınız, bu çətin bir məqamda, bu qədər yükün altında bizi qırmadınız. Avropa oyunlarının bu, necə deyim, məlumatlandırız Avropa oyunlarla bağlı bizim tamaşaçılarımızı. Gəldiniz, böyük bizim üçün şərəfdir. Alqışlarla Bəhram Barzadəni yola salıram. Yaşara, belə musiqi oxumağa görə də Rəqsanə xanıma təşəkkür. Xoşunuza gəldi. Amma mən istəyirəm ki, əziz tamaşaçılarımız, biz bayaqdan biraz qəmli notlara kökləndik, biraz bəzi talihlərdən danışdıq, biraz kədərləndik. Amma mən istəyirəm burada bizim dəyərli, dəyərli bir, gözəl bir xanəndəmiz var. İllərdən bəri mən uşaqlıqdan yadıma gəlir ki, Allah rəhmət eləsin, dəyərli bir sənətkarımız dünyasını dəyişib artıq. Amma bu gündə onun mahnıları sevilir,
bugün də onun oxuduğu nəğmələr, oxuduğu muğamlar, demək olar ki, hər zaman eşidirəm ki, kimisə maşınında, kimisə evində və televiziya kanallarında, yəni unudulmayan bir sənətkarımızın, dəyərli Səxavət Məmmədovun qardaşı, əməkdar artistimiz Firuz Səxavət gəlsin! Harada oturun? Oturun mu? Bak, elə mənim yerimdə. Yox, yox, burada oturun. Yox, elə bana, mən qoyayım. Xüsusi qonaqlarımı orada oturuyorum. Xoş gəlmişsiniz. Ama əziz tamaşaçılarımız, mən Səxavət bəyə sual yəni, oxumadan öncə istəyirəm ki, mən Səxavət müəllimin yəni, qardaşı hər birimiz tanıyırıq və muğam ifalarını dinləyirik. Heç yəni, fərq eləmir. Eyni, yəni eynidir, eyni. Evdə xalalar, nənələr, bibilər, baxanda qulaq asanda mən dəfələrlə görəm ki, kövrəlirlər, ağlayırlar, deyirlər ki, maş, elə bir, yəni kopyadır, oxumağı da, özü də. Bu haqda danışacağıq, amma indi isə bizim həbsxanada yenə bir sujetimiz var. Çünki istəyirəm sizin də fikirləriniz mənim üçün önəmlidir. Siz də bu bizim sujetlərimizə qatılasınız və konsert vermişik biz həbsxanada. Baxın görün həbsdə olan xanımlar necə ürəklə rəqs eləyirlər. Necə azadlıq həsrətinlə yanırlar. Gəlsin bizim o sujetimiz. Hər vaxtınız xeyir olsun. Necəsiniz? Öz yüzü necə hiss edirsiniz? Düzdür, belə soruşmaq istəmirəm, amma bilirəm ki, bu məhzədə siz... Ağzın Allah bağlı qapısını açsın. Qadınlar həbsxanasında maraqlı, əyləncəli, konsert proqramı, ya taleyin hükmü, ya da günahın bədəlini ödəməyə çalışan qadınları şərləndirdik. İstəmirəm ağlayasız. Ağlamayın, gülmək lazımdır. Qəribədir. Adi gündəlik əyləncələri yaşayan xanımlar hara, həbsxanada əylənən xanım hara. Hər zaman deyilir qadın böyük qüvvədir. Bəlkə də onların üzündən oxunan bu güc o kəlmənin Paris nümunəsi. Onların gözlərindən bir güc oxunurdu. Bir də azadlıq eşqi. Açılır mı yazayı qırdın? Dərdim çoxdur kimə deyim, qələm götür yazayı qırdın. El köçür mü dağ səhərinə? Ay, sən ağrın əlim. Qayıdır mı ağan elinə? Oğlan mən qızla bir-birinə eyləyir mi nazayı bir-birinə? Ay, aman, ay, aman. Gəlin səhvin günahın bədəlini artıq yaşayıb azadlığa çıxanlara kömək edək. Yox, söhbət maddi köməkdən getmir. Mənəvi kömək cəmiyyətə geri dönməsinə, onların da bizdən birisi olduğuna özünü inandırmağa çalışır. Həmişə sevib sevdəsiniz, həmişə sizin yalnızdayam, gələcəm. Söz verirəm, yenə gələcəm yalnızca. Hər gün günü arzuladım seninle bir ömür gün sürek bir sevgini mürek. Sağ olun, görüşeceğim, geleceğim yine.
Yüzünden birinde adalet olur.
Sahnenin özellikleri həmişə var, bilirsiniz. Ama verilişimizdə hər dəfə sürprizlər edirəm, məhz tamaşaçılarımız sizə. Mən gedirəm, ama çok uzun gitmirəm. 2 dəqiqəlik gedirəm, 2 dəqiqədən sonra gələcəm. Ama mən hər zaman verilişimdə bir söz deyirəm ki, əziz tamaşaçılarımız, ola bilər ki, mənim aparıcılığımda neyse bir xoşunuza gəlməyən o qüsurlar olar, xoşunuza gəlməyən sözlər olar. Ama yani bunu kabul edin ki, mən aparıcı deyiləm. Bak, aparıcı Afaq Gəncəlidir. Muğam ifaçısı gözəl xanəndəmiz Firuz bəydir. Mən sadəcə olaraq estrada müğənnisini sevimli rəqsanənizəm. Çünki məni aparıcı qismində görməyin, ha, mən aparıcı deyiləm. Getdim, gələrəm. Bütün dünya Avropa oyunları həyəcanını yaşayır. Bizim verilişimizdə hər dəfə özəl olaraq bir idmançı dostumuz, bir Azərbaycan bayrağını yüksəklərə qaldıran layiqli bir evladımız bizim qonağımız olur, öz məsləhətlərini verir. Necə hazırlaşdılar, mənə hədiyələr eləyirlər, necə keçir, tələbələri varmı? Və burada gördüyünüz formaların sahiblərinin adlarını bilirsiniz. Amma mən də açıqlamaq istəyirəm. Bu ağ formamız karateçi. Rafael Ağayevindir. Alqışlar gəlsin. Bu isə kim boksçu? Elnur Aliyevindir. Amma əynimdə gördüyünüz forma isə... Əynimdə gördüyüm forma isə... Uşanda üzrə 18 qat dünya və 6 qat Avropa çempionu olan Ramin Allahverdiyev gəlsin! Hoş gelmişsiniz. Uygun geldin aslında. Siz sağ olun. İdmançılarımızın daha çok büyük emeği olur.
Bugün çox sağ olun ki, bu formanı mənə verdiniz. Verdiniz, hə, özü də gətirmək gətirdim, var, aparmaq yoxdur da. Verdiniz, yoxsa aparacaqsınız? Hədiyədir. Hədiyədir, alqışlar gəlsin. Buyurun, əyləşin gəlmət olmasa. Səxab, Firuz müəllim, idman hansı növünə məşğul olmuşsunuz? Oluram. Olursunuz? Bəli. Hansı növünə? Futbol. Neçə evladınız var? İki. Allah saxlasın. Oğlan qız? Yox, iki qızım var. İki qızım var. İki qızınız var. Qızlar biraz şıltaq olurlar. Birazdan bir xanım dəvət edəcəm. Dünyanı uçurdur, ey. Olar, olar. Bəli, hələ ki yox, birazdan. Və mən istəyirəm ki, ümumiyyətlə, mən bu idman övünün adını eşitdim. Dilimə də yatmadı. İstəyirəm ki, Ramin, bu haqda özün açıqlama verəsən. Uşu-Samda bildiyiniz kimi ən qədim döyüş sənətlərindən biridir. Uşu deyiləndə biz bilirik, Samda deyiləndə biraz yəni, düz tələfiz edə bilmirik. Uşu onun yəni, Kitayın köynə, Çin dövlətinin, Çin sərhəd deyişdirsiniz də yəqin. Bəli, təbii ki. Özlərini qorumaq üçün Osmanlılardan o vaxtı belə bir idman, Uşu deyilən bir idman təltif ediblər, yəni fikirləşiblər, belə icad ediblər və özlərini qoruyublar. Samda bunun döyüş növüdür. Sanda nədir? Sanda üç idmanın birləşdiyi bir idmandır. Həm boks, həm karate, həm güləş. Hamı qaydasız döyüş deyir, amma qaydasız döyüş deyilən idman yoxdur. Hər idmanın özünün qaydası var. Bəli. Uşu-Samda da həmin idmanlardan biridir. Qaydaları var, amma əl, əyaq və güləş. Üç idmanın birləşdiyi bir idmandır. Yəni, çox belə çətin idmanlardan biridir. Siz əksənə dilinə başa salın. Deyin ki, Uşunun improvizasyonu variantı. İmproviza olunub, yəni. Bəli, yəni üç idmanın birləşdiyi bir idmandır. Neçə ildir artıq siz, çünki o qədər maşallah titulları var ki, 18 qat dünya çempionu olmuşsunuz. Bəli, mən bildiyiniz kimi... Valla! Mərhum prezidentimiz Heydər Əliyevin vaxtından, yəni 95-ci ildə ilk dəfə idmançıları ənənəvi şəkildə qəbul edən vaxtı, ən birinci, mənim 15 yaşım olanda, Böyüklər Arası Avropa çempionunda ilk dəfə mən görüşmüşdüm. Və o vaxtdan bura nəticələrim dayanmır. Və nəticələr verirəm, dövlət başçımız tərəfindən evlə də mükafatlandırmışam, tərəqqi ordeni də mükafatlandırmışam, hər bir, yəni dövlət tərəfindən nə verilən titullar var sizdə kimi, bizdə idmanda titullarımız var, biz onun hamısını almışam. Bravo. Və bu ona görə də... Bravo, həqiqətən də bravo. Ailəlisiniz mi? Bəli, iki evladım var. Oğlan, qız? Böyük qızdır, kiçiyi oğlan. Evladlarınız bu sahə ilə məşğuldur mu? Yox, oğlum bəli. Oğlunuz məşğul, iki yaşı var? Yedi. Maşallah, 7 yaşında. Amma öz idmanıma yox, başqa idmanı qoymuşam. Niyə bəs başqa idmanı? Olimpiya idmanı növünə qoymuşam, uşu tekvando idmanına qoymuşam oğlumu. Yəni bu sizin seçiminiz oldu, yoxsa gördünüz ki, o meylə daha çox... Yox, yəni nə qədər idmandayam, nə qədər idmandayam. Və görürəm ki, hansı yönə, yəni hansı idmana yaxın ola bilər ona görə o idmana qoydum. Rami bəy, deməli bizim verişimizin mövzusunda belə bir şeylər var ki, biz həbsxanalarda oluruq. Biz hərbi hissələrdə oluruq, konsertlər veririk, onların dərtlərini biraz da olsa yüngülləşdiririk, sevinirik, deyirik, gülürük, hədiyələr aparırıq. Amma mən hər həbsxanada olanda, hər verilişimdə bunu deyirəm, hər gerçəkmə müəssisəsində olanda, orada xüsusi bir şey var ki, orada bir yazı tablosu var. Hər gün öz istədikləri, nə istəyirlər, nə yemək istəyirlər, nə giymək istəyirlər, kimi görmək istəyirlər və hansı sənətçilərə pərəstiş edirlər, o tabloda yazırlar. Hərə bir vərəqin üstə yazır. Orada o qədər yazılar var ki, biri deyir ki, mən inanmıram ki, buradan sağ çıxacam. Biri deyir ki, mən o müğənninin fanatıyam. Amma orada ən çox bir yazı mənim nəzərimə çatır. Hər dəfə ona baxıram. Deyir ki, barmaqla sayılası idmançıların adlarını sayırlar. Hansı ki, onlara fanatlıq edirlər. Özlə, mən danışıram sizə, yeni yetmə, yəni həddi buluq yaşına çatmayan cəza evində olan uşaqlardan da, körpələrdən danışıram. Və mən idmançılarımıza burada müraciət edirəm, hər dəfə deyirəm ki, qonaqlarım olanda, bizlə ora gedərsizmi? Ən azından onların sizin görməyə, sizin dəstənizə ehtiyacı var. Bizlə gedərsizmi həbsxanalara? Əminiyyətlə. Əminiyyətlə gedərsiniz. Gedərəm və mənim orada, yəni mən, yəni telefondan bilirsiniz də bu Instagramdır, bu şeylər var. Çox valideynlər deyir ki, oğlum səni görmək istəyir, cəzə evindən, əskərliklərdən. Biz gedirik, biz özümüz yığılıb gedirik. Həm bildiyiniz ki, mən Uşu-Samda Federasiyasının baş məşqçisiyəm həm də Azərbaycanda Respublikada. Necə tələbəmiz var? Çox tələbəm. Siz ümumiyyətcə, görürsünüz, cinayət törədən evlatlarımız, bayaqdan bütün hamımız o fikirlərimizi paylaşdıq ki,
Tərbiyə uşağa körpəlikdən verilməlidir. O qundaqdan, bələkdən verilməlidir. Uşaq o vaxtdan tərbiyələnməlidir. Amma təəssüflər olsun ki, bəzi valideynlərimiz soyuqqanlı olurlar. 14-15 yaşında uşaqlar gedib elə cinayət törədirlər ki, yəni onun haqqında danışanda, onun haqqında mən eşidəndə, bax inan ki mən yəni şok yaşayıram. Deyirəm, necə yəni siz adam öldürmüsünüz? 14 yaşında uşaq necə insan canına qıya bilər? Yəni bir qarışqanı yaratmaq olmur. Allahın yaratdığı bir bəndənin canına 14 yaşında körpə bir uşaq necə qıya bilər? Yəni idmanın hansısa bir təsiri varmı ki, yəni bax bu uşağı yönləndirək bu idman növünə ki, o cinayət törətməsin. Bu burada nə eləmək lazımdır? Bax nədən nə etməliyik? Sizin də tələbələriniz var. Ən çox cavanlarla işləyirsiniz. Mən çünki dəfələrlə Instagram səhifəsində görürəm ki, nə qədər uşaqları yığırsınız, gedirsiniz, gəlirsiniz, təyyarələrdə olursunuz. Dəfələrlə izləyirəm sizi. Ona görə bildiyiniz kimi yəni bütün valideynlərə deyirəm, üstov deyirəm. Yəni uşağı əgər idmana qoyursunuzsa, uşağı ona həvəsləndirmək birinci valideyndən asılıdır. Yəni mən məşq keçirəm, yəni bilirsiniz, 12-13 yaşına qədər məşq keçirəm. Uşaq o yaşa çatıb Avropa dünya çempionu olan vaxtı valideyn gəlir uşağı götürür. Uşaqdan soruşmur, oxumaq istəyirsən, oxumursan. Məcbur uşağı oxudur. Uşaq istəmədiyi bir sənətin dalınla yönəldir uşağı getsin ora. Amma uşaq idman istəyir. Amma mən üzr istəyirəm, sözünüzü kəsirəm. Bax, sən dedin ki, yəni bu bir cinayət törətməsin deyəni idmana yönləndirilir. Əslində, idman özü də, idmana məşğul olma, özü bir tərbiyədir. Bəli. Çünki orada nəinki bu əl hərəkətləri və yaxud hər hansı bir hərəkətlər öyrətməklə yanaşır, siz həm də onlara tərbiyə keçirsiniz ki, qarşındakı insana qarşı zorakılıq törətmək olmaz, sonra rəhimli olmaq lazım, belə bir şeylər. Yəni, o özü bir tərbiyədir. O qədər həvəsə gəlmişəm, idmana gedirəm, artıq 3 aydır. Ramin, bir hərəkət göstərin də burada zəhmət olmasa. Bu dəfə özümə, i̇nanın. Özüm. Bir gəlin, görün. Yox, göstərəmərəm, inanın, göstərəmərəm. Mənə göstərəmərəm. Yəni, bu elə bir idmandır ki, burada güləş var. İndi onu nə eləmək lazımdır? Siz nətər eləyirsiniz? Bir... Ya, mən güləş sizə göstərsəm... Bax, elə bilin ki... Mən necə güləş göstərim sizə burada? Elə bilin ki... Tələbəyəm mən, gəlmişəm. Mən örgədirəm tələbəm. Mən örgədirsiniz. Hərəkət. Ayaqları biraz zəhmət olmaz. Aha. Ağabeyim. Əlləri bax üzə, belə. Aha. Belə. Sol udarı atın qabağa. Düz. Qabağa bir. Aha. Bir. İndi bunu geri çəkin. Geri çəkin. Yerinə qoyun. Sağa vurun. Əbir musiqi verin, nə qoy bir qızışıb. İndi bunu... Dağ, bana öyle var. Yok. Sizdeki başlayanı kurtarmırsınız, Allah size kömək olasın. Bundan başqa Azərbaycanın idmanı ait bir cəngi, məngi yoxdur. Nə var? Amma istəyirəm ki, birlikdə bir sujetimizi izləyək. Sonra isə Ramin, sizin fikirlərinizə yenə mən üstünlük verəcəm. Amma istəyirəm ki, Afaq tələsir. Bir alqışlarla Afaq gəncəni yola salaq. Aparıcılarımız çoxdur və televiziya kanallarında hamısını yaxından tanıyırsınız, görürsünüz. Amma bəziləri var ki, seçiliblər. Nə baxımdan seçiliblər? Sadəliklərindən, o necə deyim, özəlliklərindən, o gözəlliklərindən. Mən Afaqı çox istəyirəm, ona ayrı bir hörmətim var. Çox gözəl verilişdir, göz önündədir. Mən istəyərdim ki, gəlin öz hərəkətlərimizi, öz gözəl də oradan da addımlarımızı göz önünə qoyaq və bundan nümunə götürək. Ən azından həyat necə deyərlər, qısadır. Məni. Gəl, elə yaşayaq ki, əlbəttə ki, və sənin bu cür doğrudan da müqənnə olaraq bayaq bir kəlmə işlətdin ki, mən aparıcı deyiləm, mən müqənnəyəm. Təbii, təbii. Amma bu cür addım atmağın gözəldir, təqdirə layiqdir. Təbrik edirəm və uğurlar sənə. Biz hərbi hissəyə getdik, döyüş bölgəsində olduq
Və təbii ki, burada bizə dəstək olan insanlar oldu. Səbayaların icra hakimiyyətinə mən dərin təşəkkürümü bildirirəm. Asif müəllimin çox böyük əməyi oldu. Burada bizə dəstək oldu. Bir yerdə getdik. Tərtər rayon icra hakimiyyətinə təbii ki, təşəkkür edirəm. Onlar da bizə çox dəstək oldular. Əsas odur ki, en sayılı hərbi hissənin bütün heyəti o qədər bizi canfəşanlıqla, o qədər gözəl qarşıladılar. Orada əskərlərimizlə dedik, güldük. Amma sonda, onlar sonda bizə bir əskərimizi bizim icazə verdilər. Biz onu evimizə gətirdik. Anasınla görüşdürdük. İstəyirəm sujetimizə baxaq. Sonra bir xanım gələcək bura, kişilər ehtiyatlı olun ha, yaman xanım gəlir ha, böh. Elə burada var bir kişi, oturublar arxada, gəl görək. Amma sujetimiz gəlsin. Gələn kimdir mən axı hardan bilim, açdım ki qayıdıb mənə sevgilim, yuxum. Sizin hər birinizin gerçəkləriniz yuxuda yox, real həyatda olsun. Tərtər rayonundakı ən saylı hərbi hissədəki konsert əskərlərə müsbət enerji verdi, onlara xoş gün yaşatdı. Məqsədimiz təkcə konsert vermək deyildi. Uzun müddətdir evini, ailəsini görə bilməyən, düşmənlə üz-üzə, göz-gözə mübarizədə dayanan iki əskəri evinə qonaq aparmaq istədi. Mən arzu edirəm ki, bax, sizin hər biriniz gülə-gülə ailənizin, atanızın, ananızın gedib deyəsiz ki, mən əskərliyi bitirdim, gəldim, torpaqlarımız dala qayıtdı. Bax, o günü istəyirəm sizlərdən, Allah qoysa. Polkovnik Leytenant Rüstəmov, en sayılı hərbi hissə komandirinin şəxsi heyətlə iş üzrə müavini. Bizim hərbi hissənin çox böyük döyüş yolları olub. Buna bariz nümunələr olaraq bir çox milli qəhrəmanlarımız var. Bizim çox sayılı şəhidlərimiz var. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Hər bir mədəniyyət işçisindən tutmuş, sıravı bir Azərbaycan vətəndaşına qədər rahat öz işlərinlə məşğul ola bilərlər ki, onların mərd oğulları bugün bu vətən torpaqlarını qoruyur. Veriliş mi hazırlananda və yaxud da ki, proqramın ilk açılışı olanda yəqin onun bir tarix kitabı olur. Bəli. O tarix kitabında mütləq bizim hərbi sənin adı və söz, bizim hərbi qulluqçuların adı, soyadı yəqin ki, orada qeyd olunur. Mayor Sadıqov Eldəniz, ən sayılı hərbisi də tabor komandiri vəzifəsində çalışıram. Mən onlarla çalışıram həm komandir, həm də bir valideyn kimi. Rəftar eləyim ki, onlar burada darıxmasın. Günlərim sizin tabrindən apara biləcəyim uşaqlardan, Zar müəllim dediyi kimi? Bəli, indi... Adı Zar müəllim açıqlayacaqsınız, deyəcəksiniz. Yox, indi gəli burada da deyəcək. Mən sizin verilişə uğurlar arzulayıram, davamlı olsun, uzun ömürlü olsun. Onların sevindirəsiz valideynləri görə ki, onların övlətləri harada xidmət eləyir və o valideyn qürur sizi keçirsin ki, onun övladı vətəni qoruyur, anasını, bacısını qoruyur. Və hal-hazırda biz Tərtər rayonu icra hakimiyyətindən bir yerdəyik, Müstəvi müəllim bir yerdəyik. Və bu günlərim, baxırsınız, əskərlər burada çox ağız dolusuyla Tərtərin icra başçısından və onların qayğılarının qalmağından danışdılar. Əskərlərimiz haqqında ürək sözlərinizi deyərdiniz. Qeyd etmək istərdim ki, Tərtər rayonu 48 kilometr təmas xəttində həm sərhəd rayondur, müharibə şəraitində yaşayırıq. Lakin buna baxmayaraq, mən bir şey demək istəyirəm, son 6 ayda 3266 dəfə atəşkəs pozulub və bunların da 1762-si sırf dinc əhaliyə qarşı olub. Təmas xəttində yaxın əcələ bütün Tərtər cəmaatı öz doğma torbaqlarını qorumağa həmişə hazırdılar və mən arzu edirəm ki, bizim yəni bu hərbi hissələrin əsgərlər dinc məqsəd üçün istifadə olunsun. Biz qürur duyuruq bu proqramı hazırlamağımızla və biz fəxr edirik ki, bizim Azərbaycanımızın belə mərd insanları var və bu mərd insanlar bizim üçün, bizim xalqımız üçün, bizim dəyərli insanlarımız üçün, Ali Baş Komandamız başda olmaqla əziyyət çəkirik. Amma biz heç bir zaman yenilməyəcəyik, biz qürurlu xalqıq. Əziz tamaşaçılarımız, Asif müəllim Səbayəl rayonun icra başçısıdır. Necə idi? Yaxşı, çox dadlı. Əskərlik vaxtınız yadınıza düşdümü? Əlbəttə, amma əsiyyətə belə yeməklər vermədilər ki. O sovetin dövründə idi. O sovetin dövründə. İndi maşallah hər şey bütün yeməklər verilir. Ən salih hərbi hissənin bütün əskərləri, zabitləri, komandirlər olaraq sizdən
çok yaxşı danışırlar ki, Asif müəllim hər dəqiqə bizləndir. Sağ olun, bizim borcumuz ümumiyyətlə bir hər birimizin, hər bir dövlət məmurunun, dövlət qulluğunda olanların, çünki bu tələb bizim qarşımıza cənab prezident qoyur, insanlara diqqətlə yanaşaq. Amma biz isə bu günlərin buradan göz önündə olaraq valideynləri sevindirəcəyik. Sayılı hərbi hissədə öz konsert proqramımızı bitirdik, çəkilişimizi bitirdik və hal-hazırda biz Tərtər rayonu Gənclər Mərkəzindəyik, öz əsgərlərimizi gözləyirik. Bizim sizə söz verdiyimiz iki əsgər Abdullayev Asif Əvəzoğlu, Təhməzov Saməddin Akifoğlu. Siz sərəncamınızdadırlar. Əsgərlikdə olmuşsunuz mu? Bəli, bəli, mən olmuşam. Firuz bəy, harada xidmət eləmişsiniz? Mənim hərbi xidmətim elə vaxta düşdü ki, o Sovetlər Birliyindən ayrılan vaxtı. Bəli. Yəni 90, 91, 92-ci illər. O vaxtlarda ona görə hətta bizim prinsiplər aparırdılar Rusiyaya. Bəli. Biz məni evdən qoymadılar. Çünki bizim yenə deyirəm ki, o əsgər yoldaşım gedənlərin çoxu yarımçıq qaçdı gəldi. Orada dava düşürdü ermənilərlə falan. Ona görə mən Bakıda nasosunda çastımız nasosunda. Yaxındır. Azərbaycan əsas odur ki, əsgərlik xidmətində olmuşuq. Vətən öz borcumuzu yetirmişsiniz. Mən burdan bütün əsgər qardaşlarımı öpürəm. Bağrıma basıram. Allah hər zaman onların üstündə olsun. Allahdan arzu edirəm ki, çox şükür bu günümüzə ki, bizim Ali Baş Komandanımız bütün əskərlərimizin, bütün dövlətimizin, bütün xalqımızın üstündədir. Bu qədər Azərbaycan üçün görülən işlər, bu qədər elənən hər şey bizim üçündür. Əziz tamaşaçılarımız, sizlər üçündür. Qədrini bilmək lazımdır bu torpağın, bu elin, bu obanın. Biz yenilməz bir milləti, yenilməz bir xalqıq. Şükür ki, biz Azərbaycanlıyıq. Fəxr eləməliyik Azərbaycanlı olmağımızla. Və Allah Taala bütün əskərlərimizin üstündə olsun, heç bir ananın qapısı əskərin pis xəbərindən döyülməsin. Allahdan onu arz eləyirəm. Gələcəm, əziz hərbiçi qardaşlarım, gələcəm sizin yanınıza, bir-bir gələcəm və bilmirəm bu dəfəki qonaqlarımız kim olacaq, amma ən azından hər ay iki əskərimizi gətirib, təbii ki, valideynlərimizi sevindirəcəyik. İndi isə dəyərli sənətkarımıza söz verirəm. İstəyirəm Firuz bəydən bir gözəl mahnı gəlsin. Mən isə gedirəm. Sonra mən istəyirəm burada Raminə bir ustadır. Ramin, hərbi xidmətdə olmuşsunuzmu? Bəli. Harada əskərlik olmuşsunuz? Mən hərbi xidmətim vaxtında mən dünya çempionu olmuşdum. Ona görə mən Ordu İdman Klubunda, yəni Bakıda, Ordu İdman Klubunda xidmət eləmişim. Eləmişsiniz? Bəli, bəli, olmuşam. Yəni məsləhət görürsünüz ki, hər kəs, hər bir Azərbaycan vətəndaşı, Azərbaycan oğlu. Bəli, bəli. Hərbi xidmətdə olmalıdır və hərbi xidməti keçməlidir və hərbi sirləri öyrənməlidir ki, gələcəkdə ona lazım olsun. Hərbi xidmətdə olmayan müharibə başlasa nə edəcək? Heç nə. Heç nə. Bəli, əskərlikdə olub və bu haqda danışım. Duy, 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 duy
görsem yine. Günde bir yol görsem yine. İsteyirem gören sen. İsteyirem gören sen. Gören sen. Yar yar. İsteyirem gören sen. Bravo! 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 Eşk olsun. Həqiqətən də gözəl avazı, gözəl səsi, özəlliyi olan dəyərli sənətkarımız. Bravo! Eşk olsun deyirəm. Amma əziz tamaşaçılarımız, bayaqlarım, mən demişdim ki, burada bir xanım var, o... Elə deyirlər ki, hara gedir, vurur, uçurdur, dağıdır, qırır, nə bilim, aşırdır, neyir? Amma qoy gəlsin, görək bizi bir burada bir yıxa biləcəkmi? Valla, onu elə yıxaram ki, burada. Gəlir İlhamə Qasımova, Karate üzrə Avropanın üçüncüsü, beynəlxalq turnerin İlahə Qasımova. Gəlsin İlahə Qasımova, Karate üzrə Avropanın üçüncüsü, beynəlxalq turnerin qalibi. Buy, buy! Az buraya gel görüm az. Böyle karate çolar. Böyle idman çolar. Bu ne daha baş? Sen böyle... Bizi böyle saklan idmandır. Niye karate... bu böyle uçurdursan, aşırdursan? Hiç de mara getir, biz... dağıdırsan. Bu neler olur? Zalda yarışlardı tabii ki. Oğlan kim olarak. Çetin değil sənəti biz sizin bu peşəviz yani. Mənə elə gəlir ki, karate ile kişiler daha çok məşğul olurlar. Ama kadınlar görünə biraz mən... Hə? Yani esas bence o kişilere... Kişilere ama görsem hanımlar da var da. Hanımlar da onun tansı valla. Size diyelim ki kadınlar daha çok iradeli olur. Eşittim, axırıncı gün nesil bir problem yaşamışsa, bir son günü arası göy var nesil, göğerdi. Metanet hanım. Bir bakıp göre metanet bunu yaman aşırdı be. He? Ne görüyor? Biraz... Boy, boy, boy! 100% metanet vereyim. Dən görək görmürük, bir oyna dur görək, bay bir bunu çəkiliyorum. Nə olur, vay Məhteş, kimdən yığmışdın ki, hayfını bu qızdan çıxırdın, ha? Gör kızı. İndi o birisi qolubu. O birisini de sizin. Ümumiyyətcə, neçə illərdə məşğulsuz artıq siz? 14 ildə artıq. 14 ildə, neçə yaşından başlamışsınız? 9 yaşından başlamışam. Sevirsiniz mi? Sual dizgi qırıb. Yəni, sevgi var mı həyatınızda? Sevgi ola bilər ancaq idmanımı, ailəmi. Belə. O birisi tərəfi yoxdur. Yox, o tərəf hələ ki fikirləşmirəm o bari. Nə arda fikirləşə sən ki? Sənə ər yazığını yuxarsan ki sən. Vallahi. Nə dedi nə gözlərinə başa düşmürəm. Dedi ki, dedi ki dalaşdı bunlar. Deyir bunlar dalaşdır gör hansı yıxırlar. Bunda da az yoxsa ha. Yox. Ayaqqabılarımızı bir son görüm bir dənə bir o hərəkətlərdən göstər görək. Bu dəfə özüm ey. Musiqi verin, görmə orada. Uşaqlar! Yəni, mənə bir şey olsa... Thank you.
Sönük bir çatlaq deyim mi? Uzaqdırsa döyürlər. Nəsə oldurdun, yapın, sö. Təzminat davası açırıq bugündən, məhkəmiyə verirsiniz, əz komandamız, görürsünüz də. Bək deymədiniz. Mən sələyəm. As, mən də bunu bacarırım. Sən mən yıxa bilərsən. O milli davadır. Bu Azərbaycan qadınların milli davasıdır. Bizim Azərbaycan millidir. Ümumiyyətcə, bir söz deyim, bu hamısı bir zarabat idi. Məsələn, həyatda gedirsiniz. Bir oğlan sizdə xoşu gəldi. Bu yaxınlarda bir video çarxı yayılmışdı. Qıza sataşmışdır, qız oğlan mitilini atmışdı. Yəni, elə şeylərlə qarşılaşırsınız. Çox olur, çox olur ki, söz atırlar. Sadəcə, gələ fikir verməyəsən, düz yolu gedəsən. Fikir versən, aşırtmanısan. Olub, bir dəfə olub. O da ki, peşman olmuşa vurduğuma. Niyə? Yəni, o günə düşmüşdü ki? Göz işmişdi, qaralmışdı da. Aha, polisiz də getməmişdi? Yox, atası üstümüzə evə gəlmişdi. Allah, başıma daşsan mənim, gül! Atı evə gəl ki, mənim oğlumu döyürsən, qızım. Vay, dədəm, vay! Ailə qurmaq fikirləşirsinizmi? Hələ ki, yox. Neçə yaşda istəyərsə ailə qurasınız? Nə bilim, o qismət. Deyir ki, bizim gözəl Kaman İbacımız deyir ki, əz tamaşaçılarımız deyir ki, hələ baxın, görün bunun qaynatası nə qədər gələcək atasının yanına ki, oğlum, günü qaradır, günü qaradır, günü qaradır. Mən sizə, canım gözüm, uğurlar arzulayıram. İnşallah, təbii ki, qalib olacaqsınız. Buyurun, əyləşin. Onlar da giyinim. Olar, olar, nə olmur ki, hər şey olar. Amma burada isə, əziz tamaşaçılarım, bir alə tapmışam mən. Deməli, Firuz bəy, müraciət olundu bizə. Deməyəcəm, nədir? Onlar bura çağıracam. Gəlsin Həyat xanım və onun yoldaşı buyursunlar. Alqışlar gəlsin. Xoş gəlmişsiniz. Zəhmət olsun, burada durun. Mən bilirəm bu alə bura niyə gəlib, amma siz bilmirsiniz. Onu geliştirirəm, onları burada əyləşdirirəm, sujetimizə keçirəm. Bu dəfə göz önündənin çəkiliş qrupu şad xəbərə doğru yol alır. Dördam övladı dünyaya gəldiyi ailəni görüb, tanımaq və sizi də tanıtmaq istəyirik. Gedək görək bu dörd dənə balamız kim oxşuyurlar, necədirlər, nə yiyirlər, nə içirlər. Ailə bizi gülər üzlə qarşılayır. Adınız nədir? Həyat. Həyat xanım. Bəh, bəh, həyat, həyata gətirib dörd dənə uşaq. Sizin adınız nədir? Rəşad. Bilirdinizmi siz dörd uşaq dünyaya gətirəcəksiniz? Getdinizmi bir yoxlatdırdınızmı? Bəli, uzaya getdik, dörd. Dedilər dörd. Necə qarşıladı, çox maraqlıdı. Valla, Rəqsan xanım, bizdə nəsildə elə bir əkizlik olub, dördəm olmamışdı. Neçə dənə əkizdi olmuşdu? 2 dənə. Deməli, rekordu siz qırmısınız. Bəli, bəli. Hansı ayda dünyaya gəldilər bunlar? Martın 24-də. Bəh, bəh, Novruz bayramı qabağında. İndi hamıya maraqlı olan, bax bu 4 körpə ilə sizi tanış edəcəm. Bu Arzu xanımdır. Aha. Hansıdır? Hansıdır? Bu Leyladır. Bizim dövlətimizin rəhbəri və onun xanımının və iki evladlarının adını qoymuşsunuz. Bu, böyük bir şərəfdir. Valideynlərimiz bu körpələri gözlərinin rəngindən ayrılırlar. Müraciətlərimiz oldu, məktublarımız oldu. Onların sayəsində bizim yoldaşımın tibbi müalicəsini yadın, hamısını təmənnasız elədik. Uşaqlarımızın öz adlarını onların şərəfinə, yəni ki, biz öz minnətlarımızı elə bildirdik. Və adlarınla böyüsünlər, amma bizim hədiyələrimiz var. Uşaqlar neçə kilo oldular? Oğlan 3 kilo 300, Mehriban 3 kilo 100, Leyla 3 kilo, Arzu 1 kilo 600. Nə qədər eləyir? Çəkiləri qaydasını... Bəli, 5 gündən də sonra götürüb gətirmişəm. Yenidən ana olmaq istəyirsiniz? Yox, yox. Siz burada nə işlə məşğulsunuz? Rəqsan xanım, mən elə bil, belə rəsmi işim yoxdur. Bu evdə kira yaşayıram mən. Nə qədər kira verirsiniz buraya? 300 manat. 3 aylıq ev kirəsi bizim tərəfimizdən gələcək, mənim tərəfindən gələcəkdir və ayda 2 dəfə pampersləri də yenə biz tərəfdən gələcəkdir. Sonra nə istəyirsiniz bizdən?
Vallahi elə sizin elə xoş gününüzü, yəni öz can sağlığınızı. Baş sponsorumuz tikinti şirkətidir. Evrostroy Park tikinti şirkətidir. Mən oradan burdan onlara müraciət edirəm ki, və 4 dənə uşaq dünyaya gəlibdi. Ən azından bir otaq, bir otaq ən azından biz fikirləşəyin, götür qoy eləyəyin. Mən də sizə köməkliyə eləyəcəm. Bax bunları bir otaq evindən təmin eləyəyim. Çünki bunlar yəni kira verməsinlər. Ən azından yəni artıq baxırsınız orada danışır ki, ev istəyirəm. Ev, ev, mən kirada qalmaq istəmirəm. Mənim öz dostlarım var. Bilirlər mən sözləri kimlərə ünvanlayıram və demək istəyirəm ki, ayda bir dəfə uşaqların ehtiyacı olanda sizlərdən bu uşaqlara yardım istəyəcəm. Baxın, burada nə var var, nə dövlət var, nə milyonlar var. Amma burada isti ocaq var, burada mehribanlıq var, burada xoşbəxtlik var. Bunun özü dünyalar deməkdir. Avto yumada işləyir, amma sadəcə olaraq xoşbəxtlik var bu ailədə. Atalar var ki, analar var ki, dünyaya evladı gətirirlər, detdomlara verirlər və yaxud uşaq evlərinə verirlər və yaxud küçələrdə atırlar, zibil yeşiklərinə tulayırlar. Bu ailənin, gördüyünüz bu 4 evlad olan bu ailənin həyatı bir çox kişilərimizə, qadınlarımıza qoyun örnək olsun. Sonda bu gözəl ailə bir yerdə bir xatirə şəkli çəkdiririk. Tamaşaçılarımız, həqiqətən də o qədər gözəl sevindirici bir haldır ki, dördəmi çəkmək mənim üçün o qədər sevindim. Bir, çox balacadılar, əl boydadılar. Amma bu ailənin çətinliyi olsa da, bunların o qədər mehribanlıqları var, o qədər bir-birlərini çox istəyirlər, o qədər bir-birlərinə dəyər verirlər, hörmətlə yanaşırlar bir-birlərinə. Məni dəvət elədilər, mən getdim, əlimdən gəldiyi qədər ilə onlara kömək olmağa çalışdım. Və bu günlərim nə xoş ki, onlar bura gəldilər, dörd körpələr gəlməyiblər. Çünki onlar ağlayan, bir ağlayanda, Firuz mənim, hamısı birdən ağlayırlar. Valla, bura gəlsəydilər, uçardı bura. Ona görə gətirmədilər. Və mən onlara bildirdim ki, sizin 3 aylıq ev kirası biz tərəfindən gələcək. Göz önündə proqram olaraq, mən rəqsani olaraq bunu öz öhdəmə götürdüm. Ayda 2 dəfə, 1 dəfə pampirslərini öz üzərimizə götürdü. Hədiyələrimiz gəlsin birinci. Bu yenə mən tərəfindən. Bəbəşlər necədir? Yaxşıdırlar. Bax, bu ana o 4 evladı dünyaya gətirib, bu Azərbaycan qadını, bu Azərbaycan xanımı, bu gözəl həyat xanım o 4 körpənin anasıdır, əziz tamaşaçılarımız. Bizim körpələrimiz necədirlər? Çox şükür, sağlamdılar. Yəni, sağlam bala verib, Allah Taaladan çox razıyıq. Min şükür olsun. Nə istəyirəm, mən ələ onlardan böyük, yəni mənə heç bir şey ola bilməz. Allahımdan çox razıyam. Çox sağ olun, Rəqsana xanım, bizi dəvət elədiniz bura. Burada qonaqlarımıza salamlayırıq, tamaşaçılarımızda başda olmaqla sizi salamlayıram. Hər şey normaldır, bəbəşlərimiz bəli. Yaxşıdır. Bəli. Həyata 4 evlat gətirən Həyat xanım necədir? Yaxşıdır. Yaxşısınız? Uşaqlar incisminlər sizi? Yatmıram. Maşallah, sizin yanınızda elə gözəl bir qaynanamız var ki, buradan onu öpürəm, buradan qaynamızı öpürəm, bağırma basıram, əllərindən öpürəm. Çox zəhmətkeş bir xanımdır, çox gözəl bir xanımdır. O sizinlə bir yerdə əziyyət çəkir, bu balalarımızı dünyaya gətirir. Bizdən nə istəyiniz var? Nə istədiyim? Onlar ancaq sığınacaq. Dövlətimizdə. İstəyimiz nədir bizdən? Can sağlığı.
başda olmalı. Ama sizin eve ihtiyacınız var. Elbette ki, tabii olarak. Yani Allah'a minnette şükür, o evlatları veripse, hele yani indiki güne kimi onların Allah Teala ruzularını hele özlerinden qabaq getirip. İnşallah İnşallah elə bir problemleri yoxdur. İnşallah ola bilsin irəlidə də inşallah sığınacaqları da olar. İnşallah. İnşallah Allah böyükdür. Allah o günü qismət eləyəcək bizə. 3-4 ildən artıqdır ki mənim qızımın bir yaxın rəfiqəsi var. Adilə xanım var, Adeliya var və bizim ailənin bir dostudur. O da karatin növündən məşğul olur. Onu buradan öpürəm. Gələn verişlərimizə təbii ki o mənim qonağım olacaq. Aysun'la bir yerde, Aysun hal-hazırda Türkiye'de de çekilişlerimiz orada devam edilir, əziz tamaşaçılarımız. Çünkü karşıdaki programlarımızda Türkiye'de çektiğimiz müğənnilerimiz ve Azerbaycan'a hafta ayda bir defa getireceğimiz müğənni hakkında sujetlerimiz olacak. Onları size Aysun təqdim edecekti. Firuz Bey, size dərin teşekkürümü bildirirəm. Değerli müzik işlerimiz sağ olsunlar. Azerbaycan, Azerbaycan, dostu yarı Azerbaycan, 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 Azerbaycan. Eşitmişem yakınlardan uzaklardan, sakin akan arazları Azerbaycan. Eşitmişem yakınlardan uzaklardan, Azerbaycan, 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 Azerbaycan. Azerbaycan, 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 Azerbaycan. Hansı sende, hansı yana, hansı yana. Ey üstanda yuvan sensen Azerbaycan. Benim gönlüm sen sensen Azerbaycan. Azerbaycan, Azerbaycan, Azerbaycan. Azerbaycan, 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 Azerbaycan. Azerbaycan, Azerbaycan.